Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Qaraheybət poligonunda Dövlət Sərhəd Xidmətinə məxsus helikopterin uğradığı qəza zamanı xilas olmuş hərbiçilərimiz Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevi məhkəməyə verib. Əli Əliyev hakim qarşısında böhtan maddəsi ilə ittiham ediləcək. Hərbiçilər partiya sədrinin 6 ay azadlıqdan məhrum edilməsini tələb edirlər. DSİX-ın Xüsusi Hava Əməliyyatları Qüvvələri Qərargahının taktiki hazırlıq və hava atəşi üzrə baş zabiti polkovnik Leytenant Emil Cəfərov və kapitan Ramin Ədilovun şikayətinə Yasamal rayon məhkəməsində baxılacaq. Hərbiçilərin partiya sədrinin həbsini tələb etməsinə səbəb isə onun Osman Qızı kanalında etdiyi çıxışında səsləndirdiyi fikirlər olub. Əli Əliyev helikopter qəzası haqda danışarkən deyib ki, oradan sağ çıxdığı iddia olunan həmin şəxslər əslində heç də helikopterdə olmayıb. Efir vaxtı o, Emil Cəfərov və Ramin Ədilovun üzündə cızıq, çapıq izlərinin olmamasına diqqət çəkməyə çalışıb və deyib ki, huşunu itirmiş 3000 metr hündürlükdən düşmüş insanın üzündə heç bir cızıq, çapıq olmaması, yalnız bazu və sayet sümüyünün sınması o adamın həmin helikopterdə olması inandırıcı deyil. Böyük hündürlükdən yerə düşərək partlayışla müşahidə olunan aviasiya qəzasında 2 nəfərin sağ salim hadisədən bir neçə saat sonra açıq şəkildə ifadə verməsi, heç bir yanıq, heç bir cızıq əlamətləri üzərində olmayan şəxslərin bu barədə danışması məndə həm tibb sahəsini bilən bir insan kimi, həm həyatda müəyyən qədər yaşamış və təcrübəyə malik olan insan kimi bir inandırıcılıq əmsalı sual altında olan bir mövqe yaradıb. Yəni, mən kiminsə verdiyi müsahibəyə inanmağa borclu deyiləm. DSİX-ın hərbiçiləri deyirlər ki, partiya sədri bu fikirləri səsləndirməklə onların şərəf və ləyaqətini alçaldıb. Əli Əliyevə qarşı hər iki ideya üzrə dekabrın 24-də məhkəmənin hazırlıq iclası keçirilməsi planlaşdırılsa da, məhkəmə yanvarın 7-sinə təxirəsi alınıb. Sərhədsiz reportyorlar təşkilatı dünən Azərbaycanda media haqda yeni qanuna etiraz edən jurnalistləri dəstəkləyib. Bu barədə onlar Twitter hesablarında tweet paylaşıblar. Yazıda deyilir, sərhədsiz reportyorlar parlamentin qarşısında miting keçirərək media haqda qanun layihəsini etiraz edən və deputatları onu qəbul etməməyə çağıran jurnalistləri dəstəkləyir. Hazır ki, formada bu qanun jurnalistlərə korrupsiya qarşı araşdırmalar aparmağa imkan vermir, deyə tweetdə bildirilib. Fransız deputat həmkarının Xankəndinə səfərini təxribat adlandırıb. Fransada Azərbaycanın Dostları Asosiasiyasının prezidenti Fransa Milli Assambleyasında Fransa-Azərbaycan Dostluq Qrupunun vitse-prezidenti Jerome Lamberin bununla bağlı bəyanat imzalayıb. Bəyanatda deyilir, bu əraziyə səfər Azərbaycanın suveren hakimiyyət orqanları olmadan təsəvvür edilə bilməz. Əgər xanım Pekriz sülhü müdafiə etmək istəyirsə, tarix dərslərini yenidən nəzərdən keçirməyə başlamalıdır. Qarabağa səfər etməklə Azərbaycanın suverenliyini pozaraq təxribat törədir və sülh quruculuğunda hər hansı rolu olmaq hüququndan özünü məhrum edir.
Buna görə də biz başa düşə bilmirik ki, bu seçki qabağı kampaniya zamanı edilən bəyanatlar niyə şərqi xristianlara qarşı qondarma bir dini təhlükənin qabardılmasına doğru yönəldilir. Papa həzrətlərinin son illərdə bir neçə dəfə səfər etdiyi Azərbaycan ərazisində xristianlar tam əminəmanlıq şəraitində yaşayırlar, deyə bəyanatda qeyd edilib. Assosiasiya hesab edir ki, Fransa və onun nümayəndələri davamlı sülhə doğru çalışmaq üçün beynəlxalq hüququn elementar normalarına hörmət edərək qərəzsiz olduqlarını nümayiş etdirməlidirlər. Xanım Pekres xırda siyasi hesablamalarda bunu bilərəkdən unudub və o, iddia etdiyi sülh tapmaq məsuliyyətini nəzərdə tutan mövqeyə layiq olmaqdan uzaqdır. Dövlət Gömrük Komitəsinin müvafiq qurumları tərəfindən istifadəyə yararsız məşəyi bilinməyən, eyni zamanda dövriyyəsi məhdudlaşdırılan və qadağan olunan malların məhv etmə prosesi həyata keçirilib. Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin Tədqiqat Şöbəsinin rəisi Elnur Qurbanov bildirib ki, 4600 qutu fişəng və 119385 ədəd pirotexniki vasitələr, müxtəlif adda və vaxtı keçmiş dərman preparatları, alkoqollu və küstar üsulla hazırlanmış içkilər, 162 litr sərinləşdirici içkilər, 361,14 kg ərzaq və qeyri-ərzaq məhsulları, 107 kg yuyucu vasitələr komissiya üzvlərinin iştirakı ilə məhv edilib. Məhv edilən mallar arasında Ermənistan istehsalı olan istifadəyə yararsız 37 ədəd suvenir, 32 qutu siqaret və 51,7 litr müxtəlif spirtli içkilər də olub. Elnur Qurbanov deyib ki, məhv edilən mallar Nazirlər Kabinetinin 305 sayılı qərarı ilə müəyyənləşdirilən normalara əməl olunmadan gömrük sərhəddindən keçirilməyə cəhd göstərildiyi üçün müvəqqəti saxlanc anbarına qəbul edilən və saxlanc müddətində vətəndaşlar tərəfindən həmin malların geri götürülməsinə dair müraciət olunmayan, eyni zamanda istifadəyə yararsız mənşəyi bilinməyən, dövriyyəsi məhdudlaşdırılmış və qadağan olunmuş kateqoriyalara aiddir. Biotekin qurucusu professor Uğur Şahin Fransanın Le Monde qəzetinə koronavirusla bağlı və vaksinlərlə bağlı geniş müsahibə verib. O, müsahibəsində vaksinlərin tək başına pandemiyanın qarşısını ala bilməyəcəyini deyib. Professor bildirib ki, Omikron variantına qarşı peyvəndlərin effektivliyi 3-cü dozadan sonra 70, 2-ci dozadan sonra isə 20-40%-dir. Professor bildirib ki, 3 dozadan 3 ay sonra effektivliyin təxminən 25%-ə düşdüyünü irəli sürən araşdırmanın doğruluğunu qiymətləndirmək üçün əlimizdə daha çox məlumat olmalıdır, lakin peyvəndlərin zamanla Omikrona qarşı təsiri yox olacaq. Professorun sözlərinə görə peyvəndlərin birinci virusa qarşı əldə edildiyi 95%-lik effektivlikdən çox uzaqlaşmışıq. Lakin üçüncü dozadan sonra peyvəndlərin hər cür xəstəliyə qarşı 70% və 75% qoruma effektivliyi var. Professor bunu yaxşı nəticə kimi qiymətləndirib. O, eyni zamanda bildirib ki, 3 dəfə peyvənd edilmiş insanlar da xəstəliyə yoluxa bilər. Uğur Şahin Omikrona qarşı xüsusi bir peyvənd hazırlandığını və BioNTech-in bu peyvəndi mart ayına qədər hazır etməyi planlaşdırdığını da bildirib. İran bugündən 15 gün müddətinə sərhədlərini bağladı. Səbəb isə koronavirusun Omikron ştamının yayılmasının qarşısını almaqdır. İranın gömrük administrasiyasının sözçüsü Ruhullah Lətifi deyib ki, hazırda İran, Türkiyə, İraq, Pakistan, Azərbaycan, Əfqanistan və digər ölkələrlə sərhəd gömrük məntəqələrini bağlayıb. Sərhədi yalnız diplomatlar və onların ailələri daimi yaşamaq, təhsil, müalicə və ticarət icazəsi olan şəxslər keçirir. Lətifi həmçinin bildirib ki, qonşu ölkələrlə ticarət üzrə bütün sərhəd keçid məntəqələri fəaliyyət göstərir və heç bir məhdudiyyət tətbiq olunmayıb. Gürcüstan parlamentinin sədri Kaxa Kuçafa istefa verib, onun hansı səbəbdən istefa verdiyi isə bəlli deyil. Lakin görünür, onun bu addımı hakim komandada məyusluq yaradıb. Kuçava bu ilin aprelin 27-sindən parlamentə sədrlik edirdi. Məlumata görə indi onun yerini Şalva Papaşvili tutacaq.
Və sonda dekabrın 26-sına gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında mülayim cənub-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 1-3, gündüz 7-9 dərəcə isti. Bakıda gecə 1-3, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə üstünə olacaq. Nisbi rütubət isə 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz isə 5-9 dərəcə isti olacaq. Dağlarda gecə 5-10 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 13-15 dərəcəyə qədər şaxt olacağı gözlənilir, gündüz isə 0-5 dərəcə şaxt olacaq. Bəzi yerlərdə 3 dərəcəyə dək isti olacağı da proqnoz edilir. Dağlıq və dağətəyi rayonlarda yollar buz bağlayacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.